Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Dağlıq Qarabağın işğaldan azad edilən ərazisində yerləşən Şıxarx qəsəbəsində məcburi köçkünlərin yaşayış kompleksində Müdafiə Nazirliyinin dəstəyi ilə ilk tibbi yardım üzrə təlim təşkil edilib. Sarcalı Hərbi Hospitalının tibb işçiləri tərəfindən açıq havada keçirilən təlimə kompleksdə məskunlaşan 100-dən çox məcburi köçkün cəlb olunub. Onlar hər hansı qəza zamanı və həyat üçün təhlükə yaradan vəziyyətlərdə, o cümlədən hərbi əməliyyatlar nəticəsində xəsarət alanlara həkim gələnədək ilk yardım göstərilməsi üsul və qaydaları üzrə praktiki məşq də iştirak ediblər. Əhalinin bu cürə təlimatlandırılması çox gözəl bir tədbirlərdir ki, keçirilir. Yəni bu lazımdır. Nəinki dincə əhaliyə də lazımdır, hərbi hissəyə də lazımdır. Allah eləsin, yaxın gələcəkdə torpaqlarımız alınsın. Təbiidir ki, sülh yolu ilə alınmasa bu müharibə yolu ilə olmalıdır. Biz də bugünkü tədbirin əhəmiyyətini onu o sarıdan qiymətləndirərək onu qeyd edə bilərik ki, bəli, insanlar real olaraq müharibə şəraitini gördülər və müharibə zamanı nə etmək lazımdır, onu başa düşdülər. Təlimçi həkimlər məcburi köçkünlərin çoxsaylı suallarını cavablandırıb, onlara ilk tibbi yardım xüsusiyyətləri və əhəmiyyətləri barədə ətraflı məlumat veriblər. General mayor Hikmət Həsənovun şəxsi nəzarət altında aparılan təlimə tibb xidməti polkovnik leytenant Hüseyn Əliyev rəhbərlik edib. Dövlət komitəsi işğaldan azad edilən və qoşunların təmas xəttinə yaxın ərazilərdə yaşayan məcburi köçkün vətəndaşlarımız arasında ilk tibbi yardım üzrə maarifləndirmə işinin aparılmasını vacib sayır. Aksiyanı Azərbaycan Respublikası Qaçqınlar və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsi və Azərbaycan Respublikası Müdafiə Nazirliyi ilə birgə təşkil etdiyi təlim ilk tibbi yardım təlimləridir. Və burada iştirak edənlərin arasında məktəblilər, bizim cəsur əskərlərimiz, bizim mərd məcburi köçkünlərimiz və onlarla yanaşı qəsəbə sakinləri, qəsəbədə olan tibbi məntəqənin həkim heyəti iştirak etmişdir. Təlimlərin məcburi köçkünlərin müvəqqəti məskunlaşdığı digər yığcam yaşayış yerlərində də aparılması nəzərdə tutulur. Elvin Qudratov, Şamxal Cəliloğlu, Loğman İsmayılov, Dünya TV.